Salam, bütün izləyicilərimi kanalımdan salamlayıram. Bugün mən kartoflu göyərtili kükü hazırlamaq istəyirəm və bunu necə hazırlayıram onu sizinlə paylaşmaq istədim. Kükü üçün götürmüşəm kartof, yumurta, göyərtilərdən keşniş, süt, soğan. Göyərtiləri balaca-balaca doğrayıram, kartofu isə sütkəcin iri gözündən keçirdəcəm. Kartofu sütkəcin iri gözündən keçirdim, belə gördüyünüz kimi. İndi bura duz əlavə edirəm biraz. Qarışdırıram, qalsın biraz, suyunu bıraxsın. Çıxan suyu kənara atmaq lazımdır ki, yaxşı bişirmək olsun. Kartof artıq suyunu bıraxıb, bu suyu indi sıxıb kənara atacağım. Qaba 3 ədəd yumurta çalmışam. Bura istiot əlavə edirəm. Duz əlavə edirəm və bunu qarışdırıram. Doğradığım keşnişi, şüydü və soğanı da yumurtanın üzərinə əlavə edirəm hamısını. Onu da yumurtaya bir yerdə qarışdırıram. İndi qazı belə yandırıram az xodda, çünki bişməlidir. Tavanı qazın üzərinə qoyuram. Və ora duru yağı əlavə edirəm biraz. Tavanın hər yerin yağ eləyirəm. Rəndələdiyim kartofdan belə tavanın içərisinə yığıram. Hər yerinə yayacağım. Yanlarına da belə əlavə edirəm və qaşıq vasitəsilə belə sıxmaq lazımdır. Kartofu tavaya əlavə etmişəm. İndi bunu qaşıqla belə düzəliş verirəm. Biraz da kənarları hündür olmalıdır. Çünki mən indi ora qarışdırdığım bu yumurtalı göyərtini bura əlavə edirəm. Hamısını. Bunu da kartofun üzərinə yayıram. Qalan kartofunu indi bu yumurtalı göyərtinin üzərinə əlavə edirəm hər yerinə. Qaşıqla üzərini belə düzəldirəm və qapağını örtüb qoyuram. Haradasa bir 20 dəqiqə belə bişsin. Gördüyünüz kimi tavanın qapaqlarının qırağında su dənəcikləri əmələ gəlir pardan. Ara bir götürüb suyu kənara axıtmaq lazımdır. Artıq demək olar ki, kartof bişib, tavanı kənarlarından aralanıb. İndi mən bura bir belə qab qoyuram və bunu çevirəcəm. Çevirdim. Görün necə gözəl pişib, qızarıb. İndi tavaya yenə biraz duru yağı əlavə edirəm. Və yenə bunu tavaya sürüşdürəcəm. Qoyacam. Qalsın, o bir üzü də pişsin. Tavanın qapağını yenə örtürük ki, o bir üzü də həm pişsin, həm qızarsın. Kartoflu göyərtili küküm pişdi, hazır oldu. Buna börək də demək olar. Çox gözəl görünür. İndi kəsib içərisinin necə olduğunu sizə göstərmək istəyirəm. Çox qəşəng pişib, həm də çox ləzzətli olur. Görün nə qəşəng pişib, çox gözəl də görsənir. Çox ləzzətli olur. Əgər videomu bəyəndinizsə, bəyəndim düyməsini basmağı, dostlarınızla paylaşmağı və kanalıma abunə olmağı unutmayın.